Görürsün de baba fikirlisi. Bu hamı görür azam vatanda. Canlı efirdir. Bu azam filmin farkı budur. Biz istedik ki adamlarla özlerini danışaq. Bak görürsünüz. Veya çağırırsa bizi izleyir o. Bak bu dakika Tofiq Şahmanda bizi izleyir. Aha buyurun buyurun. Görüntülü zahmet olmasa. Alo. Tofiq Şahmuradov'un danışan. Bəli, bəli. Zahmet olmasa kameranızı açsan da siz görsünler. Mən hal-hazırda elə bir vəziyyətdəyim ki, kameranı açamıyorum ama səsinizi eşitirəm sizi. Ha, çok güzel. Tofiq Bey, siz Müdafiə Nazirində ne işləyirsiniz? Vəzifəniz nədir sizin? Sizi Azər Film TV'den narahat edir, Qurban Məmmədovdur. Laf yaxşı, laf yaxşı. Kim dedi ki, mən Müdafiə Nazirində işləyirəm? Sonra işləmirsiniz? Xeyr, mən həm qısa və yaxud da ki, belə bir fikir səsləndirmişəm ki, mən Müdafiə Nazirində əməkdaşıyam və ya mən Müdafiə Nazirində işləyirəm. Belə bir ifadəmə rast gəlmişsiniz. Yo, təşəkkürlər, dəqiqləşdirmək istəyirik. Bəs bu müdafiə nazirində rəsmi işləmirsinizsə, sizin bu hərbi əməliyyatlarda, döyüş bölgəsində tez olmağınız nə ilə bağlıdır? Başqa jurnalistlərə icazə verimlər, o buraxmırlar. Siz isə o gün dediniz ki, Babək Səmitli minlə düşəndə sizin gözünüzün qabağında olub. Mən hərbi əməliyyatlara döyüşçü kimi könüllü qatılmışam. Döyüşçü kimi könüllü qatılmışsınız. Bəli, onun heç bir blogerliklərlə belə bir şeyin adiyyatı yoxdur. Hikmət Həsənovla necə? Mübariz İbrahimovun adına olan o səngər ki var ha, orada şəkil çəkdirməni necə olubdu belə? Haradan münasibətiniz? Hikmət Həsənov Azərbaycan Silahlı Qüvvələrində 1-ci Ordu Korpusunun komandiridir. Azərbaycan Silahlı Qüvvələrində vətən müharibəsində böyük bir qələbə yaşadan generallarımızdan biridir və mən də o generalla həmin o onun rəhbərliyi altında alınan 457 yüksəkliyində hansı ki Mübariz İbrahimov orada şəhid olubdur. Həmin posta şəkil çəkdirmişəm. Təşəkkürlər. Tofiq bəy, siz statusdan birinə yazmışdınız ki, Qurban Məmmədov bu işi, təhtər işini belə aparmaq üçün küllü bir də pul al kimdənsə. Kimdən pul almışam, nə qədər almışam, bunu hardan verirsiniz siz? İndi siz orada veriliş aparırsınız, bir tərəfli qaydada iddiamlar səsləndirirsiniz. Əvvəla oradan kim təhqir edirsə məni və yaxud da ki... Sualıma zəhmət olmasa cavab verin də. Mən o təhqirlərin bir 10 qatın qaytaram ona. Əcəb edirsiniz. Belə oğlanlar var, deyirlər, nə bilim, belədir, atarıb, kəsərik, nəyin yəriyik, bizə bu işgəncələri filan kəsdər verir. Bu işgəncələr əgər verilibsə, bu işlərin sınıf 4 il keçibdir. Mən özüm tərtərdə qalıram. Yəni, o işgəncə verən oğlanların biri gələrdi, əgər mən və yaxud da ki, hər hansı bir şəxs Hikmət Həsənovmu, və yaxud da ki, orada tez-tez çəkirlər, Qəhrəmanov, Cabir bunu elədi, nə bilim, Əliyev Elçin bunu elədi. Onlar hansı tərtərdə yaşayır. Niyə indiyənə qədər cavabını verməmişsiniz, əgər bu kəsdə sizə işgəncə veribsə, vətən, millət, Sakarya, qeyrətdən, namusdan danışırsınız, biz belə olmuşuq, elə olmuşuq, gedib öldürün də. Tofiq Şahmuradov deyib ki, kim məsələn ağzından ataram. Əvvəla bu yanlış məlumatı, yanlış iddiamdır. Siz hardan bilirsiniz? Kim deyir bu sözü sizə? Ağzından ataram demişəm. Mən tərtərdə qalıram. Onu deyən oğlan da tərtərdə qalır. Gəlsin, gəlin mənə tapmaq nə var ki? Mənim nömrəmi deyib bilirdi də. Nə vaxt mənə zəng eləyib ki, gəl görüşə, mən gəlməmişəm. Ya bunların hamısı orada yalan-yalan böhtanlar, yalan-yalan iddiamlar səsləndirirlər ki, ay belədir, elədir. Nə bilirsiniz? Mən ümumiyyətlə, indi siz zəng elədiniz, mən ümumiyyətlə onların hamısını yaxşı tanıyıram. Bilirəm onlar kimlərdir və kimlərin sifarişi ilə hansı işlər görürlər. Dirəllə ki, ay ayaq deşiblər, ay nə bilim, kutlu-kutlu otuzdurublar. Orada İsa İbrahim'in dürənləri, deyəm, sırağa günü deyəsən, deyir ki, siz də iddiam səsləndirirsiniz ki, orada əskərlər zorlanıb. İsa İbrahim'i deyir ki, putulkanı mənə iylətdilər. Siz o İsa İbrahim'dən bir soruş üçün görün. O putulka ona giribmi? Və ya gözü ilə kiməsə girdiyini görübmü? Elə bir şey olubmu? Şamuradov. Şamuradov, şəxsən sənə girən putulkanın haqqında deyərsən ki, sənə putulka girib girməyib. Nə deyir? Sənə şəxsən putulka soxsalar, kişiliva yol verərsən ki, efirdə deyərsən ki, mənə putulka girib ya girməyib. Mənə putulka soğan oğlanı onun 10 qatını soğaram tapıb mülküdə. Və yaxud da ki, çıxandan sonra. Haqıl, gözəl deyirsən bunu.
Zahmet olmasa... Yani kimse etliysə, o məsəl üçün o İsa Ramil deyir, Qəhrəmanov Cabir bunu eləyir. Qəhrəmanov Cabir tərtərdə yaşıyır da İsa Ramil. Qeyd o putulkanın 20 cəhəsini soğdu da ona. Nə çıxıb efirdə elədi, şəxsiyyətin kişiliyin yoxdur sənin. Qeyrətin yoxdur. Sənə putulka soğubdur. Get soğ bıçağı ürəyinə. Kişiliyinlə get. Siz deyirsiniz yani ki... Ama yalan yalan orada sözler fikir formalaştırmak lazımdır. Pas gözünle laf ona sokmuyorlar. Kimisi görürse desin ki mənə soxmadı ama mənə gözümün qabağında da flancası soxdu. Onun adını çeksin. Orada zor yurdular. Kimi zor yurdular konkret olarak? Adına. Şamradov, zahmet olmasa deyin. İşkence veriliyip Azerbaycan askerlerine yoksa yok. Bu deyilenler yalan diye düzdü. Azerbaycan askerlerine işkence verilməsiylə bağlı həbs olunan uşaqların heç biri məhkəmədə işgəncə verdiklərlə bağlı nə onların üzünə sübut olunmayıb onların işgəncə. Yox, mən sizə konkret sual verdim. Siz deyəsən bunu gəlirsiniz, jurnalistsiniz. Sual verirəm. Deyirəm işgəncə verilib, verilməyib. Mən görməmişəm. Görmədim ki, nətə deyim ki, verilib və ya verilməyib. Bəs onda niyə siz düşmüşsünüz bu meydana işgəncə verilməməsi ilə bağlı şairlər yayırsınız, bilmirsiniz siz. Siz nəvəs yaxşı, yəni niyə düşmüşsünüz meydana yalandan deyirsiniz ki, orada əskərlər zorlanıb, hansı əskər zorlanıb, birinin adını çəkin, mən də deyim ki, düz deyirsiniz. Zərət Cəbiş adam özü çıxış eləyir, ona verilən işgəncələrdən danışır hamısı. Siz eşitmisiniz bunları? Zərət Cəbiş sizə dürənləri ifadəsində dedi ki, burnuma putulka ilətdilər, gözüm bağlıydı. Mənə dedilər ki, bu flankəsin dalından çıxıb, sənə də dalından soxarım. Amma siz sual verdiniz, sənə soxdular, deyir ki, yox. Kimə soxdular, gördüm, deyir, yox. Bəlkə ilə həmən vaxtı hansısa bir adam ona psixoloji təsir eləyibdir. Şamradov. O demək ki, orada onlar zorlanıb. Şamradov. Siz nəzərə alın ki, canlı efir gedir. Yox, bildim, siz özünüz hüquqşünassınız. Dal məsələsini qoyaq qırağa, qulaq asın. Dal məsələsini qoyaq qırağa. Adamlara tox verilməsi, döyülməsi, qoxusu sındırılması. Bu faktlar olub-olmuyor, xəbəriniz var yoxsa yox? Mənim bundan xəbərim yoxdur, əgər kimisə barmaqları, qolu sındırılıbsa, bu 10 ildən sonra da, 5 ildən sonra da rentgenə salınanda bu çıxır gözə mənim əlim 10 il bundan qabaq qırılıbsa, bu görsənir. O göstərir sizə, deyir, barmaqlarıma baxın, barmaqlarımı qırıblar. Siz o efirdən orada nə gördünüz ki, onun barmaqları qırılıb? O demədi barmaqlarımı, o dedi, mənim dırnaqlarımı çıxadıblar, dırnaq ilə şey çıxarsan gəlir yerinə. Nə deyim? O dedi, dırnaqlarımı çıxadıblar. Barmaqlarının hamısını qırıblar. O adam həbsdən çıxanda onun əndə gips olmayıbdır. Əgər çıxarılıb, qırılıbsa barmaqları, bir də siz ondan tələb edin ki, bir dənə get rentgeni, kağızın, tomografiya sal əlini, bir dənə efirdə onu göstər bizə. Siz onu efirə qoyun, mən də deyim ki, halaldır. Qırılıbdır və deyələ, bu da tomografiya. Yaxşı bu, başa düşdüm, düz deyil, tamamilə haqlısınız. Tamamilə haqlısınız. Oradan mühafizədə, bəlkə də onların üstündə olan kimsə ona bir-iki dəyişinlə vurubdu. Ay, deyib, dirilə diz qapağımı deşiblər. Göstərsin. O diz qapağı yəqin ki, siz ağırlı bir hüquqşünasınız da. Orada bir nəfər də var ya, o müəllim deyir ki, mən illərdir meyitlər görmüşəm, işgəncə görən şəxsində görmüşəm. Diz qapağı dirilə deşilən adamın 50 ildə keçsə, bu rentgeni də bilinə ömürlü şikast qalacaq. Bəli, bəli. O bir dənə onu xayiş edirəm, çıxartsın, efirdə göstərsin, sizə göstərin ki, diz qapağı bunu dirilə döşüb. Tamamilə... Diz qapağı dirilə kimisə deşsələr, o çoxdan ölər. Haqlısınız, tamamilə haqlısınız. O şeylər hamısı mütləq araşdırılmalıdır, istintaq getməlidir və o deyilənə yoxlanılacaq. Tovik bəy... Yoxlanılacaq, o yoxlanılacaq. Laf versinlər, şikayət yoxlansın, amma siz onların dediyinə o saat əlinizə bayraq edirsiniz ki, deyil, zorlanıb. Şamradov, Şamradov. Siz onu belə deməlidirsiniz, siz deməlisiniz ki, deyişiblərsə bir dənə deyətkən çalışın. İnşallah, tamamilə haqlısınız, tamamilə haqlısınız. Şamradov, zəhmət olmasa deyim, cəmaat seçilir. Sizin bugün müdafiə elədiyiniz Hikmət Həsənov, Babək Səmitli və başqalarının fəaliyyəti nəticəsində Azərbaycan əsgərlərinə orada ölən olub olmuyor? İşkəncə nəticəsində öldürülən olub olmuyor? Mən şəxsən, adı çəkilən şəxsən əməli nəticəsində heç kim ölmürdü. Onlar da Azərbaycan xalqına günləri şərəflə, qeyrətlə xidmət edirlər. Babək Səmidli də Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün canı ilə, qanı ilə. Xəbər xanım, mikrofon açın zəhmət olmasa. Bəli. Xəbər xanım, mikrofon açın. Mikrofon açın, Xəbər xanım. Şamradov. Mən yəni ilk növbədə deyirəm ki, əgər oradan kimsə mənə təhdid edirsə, onun 10 qatını qayıtlarım. Şamradov. Və siz moderatorsunuzsa, xayiş edirəm,
Xavər xanım, açın mikrofonu zəhmət olmasa. Şamuradov, siz deyirsiniz ki, orada öldürülən olmuyor, belə mi işgəncə nəticəsində? Öldürülən, siz deyirsiniz ki, Babək Səmidinə Hikmət Həsənovun işgəncə nəticəsində öldürülən olmuyor. Mən deyirəm ki, onlar heç kim öldürmüyor. Xavər xanım, sizin əriniz niyə ölübdü? Axşamınız xeyir olsun, hamınızı salamlayıram. O Şamuradov deyir ki, mən tərtəriyəm, mən də tərtərin göbəyində oluram. Alçaq Babək neydi gətiribdi? Sən tərtəri olaraq, tərtər uşaqlarının bugünə tərtər uşaqlarının. Sən gözlə, mən sənə qulaq astım, sənə mənə qulaq. Bu yetimlərə bax, bura gəl. Bu yetimlərə bax, hansı sən işgəndin, sən nə hikməti tərtər. Aslı danışın, aslı danışın, bacım. Mən yağıram, ha, kimlə danışırsın? Sən niyə müdafiə edirsən? Mənim yoldaşımın dalağı, qara diyarı, sidirliyi, ürək partlamağı, 5 diagnoz qoyulubdu. Sən mən tərtərin göbəyində oluram, gəməri tap. Səxavətin ölüm kağızlarını sağa göstərəcəm. Sən kimlə danışırsan, əgər vətəndaşsan, qusurmaqsa, mən də tərtəri qadırsam. Elə bir sənin anan başındır. Bu yetimlərin üzünə gəsən bax. Sən kimdən danışırsan? Səxavətin qardaşı açıb qol, üz, göm, göy işgəncə vəziyyətində ölüb. Sənə nədən danışırsan? Səndən xaiş edirəm, əgər tərtər qanı varsa səndə. Müdafiə eləmə hikməti. Mən yanıram, bayaqdan burada ürəyim partlayır. Sən kimdən danışırsan? Nədən danışırsan? Hikmət Həsənov və yax Babək Səmidli öldürdüyü yazılıb. Şamuradov. Bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Sən orada olmasan. Sən orada olmasan, mənə cavab ver. Qurban müəllimə yox. Mənə cavab ver. Qurban müəllimə yox. Mənə cavab ver. Sən orada olmasan. Olmasan orada. Sualıma cavab ver. Sən orada olmasan yoxsa yox. O cavabın mənə ver. Qurban müəllimə yox. Yetimləri mən saxlayıram. Mən başsız qalmışam. Mənə cavab ver. Qurban müəllimə yox. Sən orada olmuşsan. Şamuradov. Cavab ver de. Olmuşsuz orada. Mən başa düşənmirəm onu səsini. Deyək ki, orada olmuşsan yoxsa yoxsan. Mən dedim axı, mən orada olmamışam. Onda deyək, nə bilirsən, onu müdafiə etsin onları. Qurban müəllim, bizə dəqiqə bağışlayın. Qurban müəllim, bizə dəqiqə bağışlayın. Şamurad müəllim seçin. Bizə dəqiqə siz bax. Ay qardaş, mənə eşidin. Ay qardaş, bizə dəqiqə siz mənə eşidin. Qoy mən siz danışın, sonra siz danışın. Siz qurban müəllimə danışın. Ay qardaş, qurban müəllimə yox, mənə danışın. Siz mənə eşidin, sonra mən sizi eşidəcəm. Siz deyirsiniz ki, orada bax, bir belə oğlanlar danışır. 6 ay İlqar müəllimin məhkəməsində mən olmuşam. Mənim əsəblərim pozulub, psixi xəstəyəm. Sən sualına cavab ver, 6 ay məhkəmədə mən oğlanmışam. Bu oğlanları görürsən sən, bu oğlanlar mayfasını soyunca dönür istəyirəm. Lüt vəziyyətdə hansı işgəncə sizə qulaq asın, sualına qulaq asın sonra da qadın. Qulaq asın, mən təkrar deyarsın, mən o sualını işləmək. Qoyun desin, siz qulaq asın diqqətlə. Qızım, siz Xabər xanım, sakit danışın, əsəbləşmək, söhmək lazımdır, xaric edirəm. Şamuradov bura qoşulmuyor, və onu söhür, təqdir edirək. Bu söz, sualınızı verir. Mən söhmürəm, mən söhmürəm. Mən yanıb tökülürəm ki, bugün mən qəbirsanlıqdan gələndə yerdə yatıram. Mən o qardaşa demək istəyirəm ki, siz deyirsiniz ki, bax, o oğlanlar tərtərdədir də, çıxsın da bağına, patlasın. Bax, mən sabran etdim yoldaşa. Sən qorxmayın qabağına, oğlan yox, mən qaldırlığından parçalayaram onu. Sən deyirsən, işgəncə ilə ölən olmuyub, döylən olmuyub, bunlar yalan deyir, dırnağı çəkilməyib. Mən olmuşam məhkəmədə, damatın başına nə oynaşdıqlarını, mən bu kör gözlərimlə görmüşəm. Niyə müdafiə edirsən, tərtərlisən? Şahmurat müəllim, sən haradasansa yerini madir, mən tərtərin göbəyində oluram. Gəlim səni tapım, səxavətin... İlqar müəllim hökum çıxardır, səxavət matrasın üstünə, maykasınla gözü bağlanır, matrasın üstünə yıxılıb, reko parçasından toka verir səxavətə deyib, deyən erməni iş, hamısı yazılıb, mənim əlimdə subut var. Sən niyə müdafiə edirsən, mən yanıram, 9 gəlini belə yandırıblar. Xabər xanım. 9 ananı belə avladıblar. Bir dəqiqə. Niyə deyirsən o sözü sən? Niyə deyirsən? Sən niyə oğlanları haqsız çıxardırsan? O oğlanlar haqlıdır. Xabər xanım, bir dəqiqə. Xabər xanım, bir dəqiqə. Xaç edəm, sakit olsun. Şamuradov, sizdə tapanca var mı? Silah var mı sizdə? Qurban müəllim, Azərbaycan qanunvericiliyində
Yani silah xüsusi, deyək ki, xüsusi xidmət orqanı və ya polis və ya da ki, müdafiə nazirində müəyyən şəxslər daşıya bilər. Mən bizneslə məşğulam. Məndə silah nə gəzir? Baxı, Elnur burada... Əgər məndə silah varsa, məndə yəni bir varsa, lazım hüquq mühafizə orqanlarına müraciət edəsinlər ki, bu Tofiq Şahmuradov qanunsuz olaraq... Yo, aydındır. Yəni bu indiyə nə qədər bunların ağlı kəsmədi onu müraciət eləyələr ki, bu deyir ki, tapança ilə kimisə ataram, bildim. Ay, məndə tapança var, nəmlə, hüquq mühafizə orqanlarına şikayət edəsinlər ki, bu adam tapança daşıyır. Və yaxud da ki, kimisi ölümdən təhdid edir. Şamradov, Cəmi belə deyir, siz WhatsApp ilə danışırsınız, burada da Skype ilə alınmı bu? Sabah Skype ilə bizim efirə qoşulmaq imkanınız varmı ki, bu məsələləri üzbəz müzakirə edir? Ümumiyyətlə, siz və oradakı mən sizə, mən ümumiyyət indi zəng elədiyiz. Mən ona görə götürdüm telefonu, heç bilmirdim düzü sizsiz zəng eləyəm. Açıq onu... Amma yəni mən ümumiyyətlə qoşulmaq istəmirəm, amma niyə? Mən sizə deyirəm ki... Bəs mənim haqqımda böhtən danışırsınız orada burada. Niyə çıxıb efirə sübut eləmirsiniz dediniz böhtəndə? Ədalətli əgər şəkildə araşdırırsınız da və özünüz də deyirsiniz ki, hüquqşünassınız, illərdə ölüm hadisələr araşdırmışsınız, nə işgəncə faktlarını araşdırmışsınız, o deyilən şəxslər deyirək mənə bu işgəncəni veriblər, mənim əllərimi qırıblar, mənim nə bilim boynumu biri deyə qırdılar, nə biri deyir ayağımı direnlə deşdilər. Sübut istəyir. Şamuradov. Siz, əgər mən sizə sual verirəm, siz bir hüquqşünas kimi, ayağı direnlə deşdirilən adamda iz qala bilər, qala bilmər. Şamuradov, mənim pul almağımla bağlı dedikləriniz düzdür yoxsa yalandır? Bəli, o sözü demişəm. İndi mən sizin mənim haqqımda belə böhtən danışdığınızı bilə-bilə, mən sizin burada bu dediklərinizə niyə inanmalıyam, anlamadım. Mən demirəm, ey mənə inanın, mən Quran ayəsi demirəm ki, Mən deyirəm ki, əgər araşdırırsınız da, dəyətliyinə qədər araşdırın. Əgər putulka ilə zorlanan varsa, onu iddia edən şəxs varsa, adla. Və də deyir ki, gözüm bağlıydı, görmədim. Amma zorlanırdı. Kim zorlanırdı? Gözüm bağlıydı, sən nə bildin? Deyir, papança ilə deyir, bir nəfərə güllələdilər. Kimi güllələdilər konkret olaraq? Bəzən yanında havasını güllə atıblar, məsəl üçün deyirəm. O deməkdir, o kimsə güllələnir. Şamradov, siz bu məsələlərin obyektiv araşdırılmasından maraqlısınız yoxsa yox? Əlbəttə ki, maraqlıyam. Sabah mən sizi dəvət edirəm canlı efirə Skype vasitəsi ilə. Oldu mu? Sizi mən dəvət edirəm canlı olaraq Skype vasitəsi ilə qoşulun. Səsinizdə nəsə problem yaranır. O skrində elə yazılmıydı. Mən demişəm ki, komandir Polat postunda 482 və Ruslan, indikad ilə Ruslan postu erməndə olduğuna görə orada atəş altında oldu. Amma komandir orada Hikmət Həsanov tək olmuydu. Orada onun yanında 3 general, 5 polkovnik, 4 dənə, 5 dənə mühafizəçisi olubdu. Onlar orada erməni onlara ay yaxınlaşıb, an bayraq qaldırıb. Əvvəla siz İsabalanın dediyi o sözə özünüzdə onu... Şamuradov, zəhmət olmasa sorunlu bir sualıma cavab verin. Siz Vaqif Abdullayevə bu sözləri siz mi yazmışsınız? Sat qaçanda... Şamuradov, eşləyirsiniz mənə. İsabalar yəndə ki, orada Xanlar Vəliyyənə Allah Şəhvəli İmanova zansa verir. O saat deyirsiniz ki, İsabalar prokuratura abdı, bunu yalan deyil. Necə? Sizdə səsdə problem var. Şamuradov, eşləyirsiniz mənə siz? Alo. Eşlidirəm. Zəhmət olmasa bu sualına bir də aydınlıq gətirin. Siz Vaqif və ya belə bir mesaj yazmışsınızmı? Sat qaçanda mühasirədə qalan komandir deyildi. Bunu siz yazmışsınız yoxsa yox? Mən dedim axı, o yazışmanı, mən indi skrinləri sizə təqdim edəcəm, o skrini də onun arxasında. Mən orada demişəm ki, komandir orada mühasirədə qalıb. Amma İsabalanın dediyi kimi çay postu yox, polat postunda. O komandir orada mühasirə vəziyyətinə düşəndə yanında ordunun 3 generalı olub, 5 polkovniki, 4-5 dənə də mühafizəçisi. Orada deyirsiniz ki, bölük qırılıb, bu oradan tək bayraqla çıxıb. Birinci ordu korpusu aprel döyüşlərində... Yo, sualım başqa deyə mənim, Şamuradov. 4 günlük döyüş ərzində cəmi 13 şəhid verib o istiqamətdə. Şamuradov. Bir bölükdə də 100-ə yaxın şəxsiyyət olur. Özür istəyirəm, sualım başqadır.
Sat qaçanda sözü nə deməkdir? Sat hardan qaçıb? Və sat kimə deyirsiniz siz? O skrinləri mən sizə təqdim edəcəm. Oradakı o sözləri axıra qədər ümumiyyətlə o yazışmanı göndərsin axıra qədər. Hamısı var məndə. Orada aydınlığına siz onu efirdə təqdim edəcəsiniz ki, o yazışma nə qədər olur. Bu sat kimə deyirsiniz siz? Sat hardan qaçıbdır? Nə? Sat kimə deyirsiniz? Sat nəyə deyilir və hardan qaçıblar? Sat Polat Postu istiqamətində çəkilmişdi geri. Aha. İndi həmin adamlar geri çəkildiyinə, qaçdığına görə onlar cəzalanmalıdır, yoxsa onların əli ilə başqalarını döydürüb öldürmək lazımdır sizcə? Ümumiyyətlə o sat dediyiniz bu dəstə Hikmət Həsənova tabe edilir. Birinci onu dəqiqləşdirmək lazımdır ki, Hikmət Həsənovun ondan sərəncamındadır, yoxsa yox? Onlar dəniz qüvvələrinin sərəncamında olan bir qüvvədir. İkincisi, əgər orada sat, deyirsiniz ki, satın əlindən cəzalandırılıblar. İstintaqda satın orada olması, orada işgəncələrlə verilməsi ilə bağlı və yaxud onlardan istintaqa cəlb edilən varmı? İnşallah gələcəkdə olacaq. Olmayıb indiyəkdə mi olacaq ondan sonra? Gələcəkdə olacaq, gələcəkdə nə olacaq, onu heç kim bilmək olmaz ki, bugündən sabaha başına nə iş gələcək. Amma hal-hazırdakı vəziyyətdə sizə əgər hüquq nasılsa və yaxud da ki, bir tərəfli yox, obyektiv araşdırma aparırsınızsa, hadisələrə obyektiv yanaşmalısınız. Təbii. Kimsə orada dedi ki, Hikmət Həsənov bunu elədi. Onun bir sübutu olmalıdır. Və yaxud Babət Səmidli bunu eləyib. Babət Səmidli bunu eləyib. Onu siz indi həm o adamın fikrini nəzərə almalısınız, həm də ki, bir onun araşdırması ki, Babət Səmidli onu eləyib, eləmir. Biz araşdırırıq deyilə, bax, sizi dinləməndən araşdırırıq deyilə. Mən Tovik Şamradov olaraq, mən Azərbaycanda oxumuşam, Bakıda təhsil almışam, Azərbaycan Mədəniyyət və İncəsənət Üniversitetində təhsil almışam və Azərbaycan Silahlı Qüvvələrində bir il əsgəri xidmətim olubdur. Ondan başqa hər hansı bir şəkildə Azərbaycan Silahlı Qüvvələrində mahi kimi və yaxud gizli və yaxud zabit kimi hər hansı bir xidmətim olmayıbdır. Bu çox maraqlıdır. Başqa jurnalistləri buraxmırlar, qadağa qoyurlar. Siz hansı hüquq əsaslarından döyüş bölgələrində gəzirsiniz, oradan reportaj verirsiniz, məlumat yayırsınız? Siz onunla bağlı Müdafiə Nazirliyinə sorğu göndərin, onlar cavab versinlər ki, hansı əsaslar? Bu da ağlı fikirdir. Cavabınız çox məntiqi və savadlıdır. Təşəkkürlər. Sabah mən Skype-da sizi gözləyirəm, olarmı? Yox, mən sabahları sizin verilişə qədər vaxtım olsa qatılacağım. Çünki mən Bakıdan kənardayım, işlərimlə əlaqədə. Vaxtım olsa... Sizin nə vaxt vaxtınız var? Deyil, Şamradov. Amma mənim sizə xaişim və yaxud tövsiyəm budur ki, orada işgəncə verilən adamlar danışırlar. O adamların danışdığının 99,9% yalan, şişirdilmiş, bir tərəfli şəkildə ləkələmə kampaniyasıdır. Mən sizə əgər obyektiv bir hüquqşünasınızsa, işin obyektiv araşdırılmasının tərəfdarısınızsa, xahiş edirəm, onların dedikləri, o ağızlarından çıxan sözlər var. O sözlərə faktlar tələb edir. Təbii. Faktlar tələb edir. Deyir ki, direnlə deşdilər. Direnlə deşəndə adam şokdan ölər. Nə danışırsan sən, nə nağıl danışırsan. Ona bəziləri inanır. Nəmdir? Tofiq bəy, sizə cavab vermək istəyir burada Vaqif bəydə. Xaric edirəm, kim cavab verməkdir, mikrofonu açsın. Mənim vaxtım çox azdır, yəni qısa və konkret cavab versin mənim, çünki ayrılmalıyam. Xaric edirəm, dinləyim, çox vacib məsələdir. Özür, Namiq bəy, buyurun, sualınızı vaxtı verin Şamradova. Mənim sualım Tofiq Şamradovadır. Tofiq Şamradov deyir ki, orada işgəncə verilmək söhbəti 99,9% yalandır. Tofiq Şamradov, mən orada işgəncə olmalı, sən orada olmuşsan? Yox, mənim orada nə işim var ki, mən orada olam? Bəs sən nə bilirsən ki, mən işgəncə almışam, yoxsa almamışam? Sən işgəncə verilməklə bağlı hansı həkim rəylərim var, hansı rəylər var ki, sən həqiqətən də orada işgəncə verilib və o xəsarətləri almışsan? Mən o işgəncədən sonra 3 gün sayıcalı qorxudanda yatmışam. Sən tutaq ki, orada deyirsən ki, mənə işgəncə verilib, kəftədir, düzdür. Bir ay, bir aydan sonra çıxandan sonra hər hansı bir həkimdən keçmirsənmi? Sən sağlamlığından hər hansı narahat olmalıydın da ki, mən burada böyrəyimə mi, ciyarımı vurur, dağıdıbla bir gedim həkimə düşün, bir uzaya düşün, bəlkə Şamradov. Böyrəyim dağılıbdır. Şamradov. Var. Şamradov. Tamamilə sizin bu cavabınız məntiqi və ağıllı cavabdır. Mən minnətdarəm, sizə təşəkkür edirəm. Amma sizdən mənim başqa bir sualım var. Danışan adam Namiq işgəncə verilən adamdır. Vaqib bəy işgəncə görən adamdır. Təbii ki, sübut etmək onların vəzifəsidir.
Siz deyirəm burada nə marağınız var? Siz kimsiniz? Bak dediniz ki, Müdafiə Nazirində heç bir işiniz adınız yoxdur. Siz rəsmi adam deyilsiniz. Sizin nə marağınız var ki, olmadığınız yerdə nə baş verib ondan danışırsınız? Bilmədiyiniz hadisələr barədə danışıb konkret olaraq adamları müdafiə edirsiniz. İndişalda Hikmət Həsənov və başqalarını. Sizin nə marağınız var? Mən dost olmuşam. Çox yaxın qardaş olmuşam. Biz həddindən artıq bir-birimizə bağlayan, yəni çox yaxınlıq olubdur. Biz çox yaxın dost olmuşuq Babəklə. Mən burada o Babəkə qarşı səsləndirilən ittihamlardan sonra Mansur şəhid oldu, o ittihamlara cavab verə bilmir bu günləri. Amma ən azından bir özümdə borc, özümdə bir mənəvi borc hesab edirəm ki, bizim o şəhid haqqında şəhid olandan sonra başlayıblar indi burada. Siz Babəkin meydin görmüşdünüz öləndən sonra? Bəli. Ondakı xəsarətləri deyə bilərsiniz bir zəhmət olmasa? Babəkin sol ayağı qopmuşdu. Alın hissəsindən böyük bir qəlb yarası almışdı. Bədəninin sol tərəfi ayaqdan qələ qədər qəlb izləri idi. O nətər getdiyi yoldan qaydanda düşmüşdü minəyə, başa düşmədim. Getdiyi yoldan qaydanda düşmür minəyə, onun kim deyəsə yalan deyil. Siz onda haradaydınız? Babək Səmidli, 4 erməni, bir erməni polkovnik idi, üçünün rütbəsini bilmirəm. Bir rus polkovniki və orada ATƏT-in, qırmızı xaçın nümayəndələri, başqa hüquq mühafizə orqanlarının nümayəndələri. Siz orada neyinizdə, o soruşam, deyirəm, Tom Şambanov, siz orada neyinizdə, siz hansı statusu oradaydınız? Babəkin yanında getmişdim mən həmən vaxtda təsadüfən iş. Mən bilmirdim orada meyitlə iş verdi. Bir dostu kimi onun yanında getmişdim belə. Başa düşmədim. Azərbaycan ordusu dostluq əsasında fəaliyyət göstərdi, yoxsa qanunlar əsasında? Orada qanunsuz nə var ki? Bizdə qanunsuz nə var? Sizin heç bir vəzifəniz olmuyor. Döyüş bölgəsində nə gəzirsiniz? Bəlkə elə agentliklə məşğulsunuz? Agentliklə məşğulam, onun sadəcə xüsusi xidmət orqanları var da, müraciət edin, araşdırsınlar ki, bu adam agentdir, o ərazidədir. O da ağıllı fikirdir. Nasir bəy, sualınız varsa buyurun. Konkret sual verin, cavab versin. Vaxt azdır. Tofiq Şahmuradov, salamlayıram hər şeydən qabaq. Siz deyirsiniz ki, işgəncə faktlarına əlaqədar tibbi ekspertiz edərlər. Yəqin ki, siz bilirsiniz ki, bütün materiallar mənə əlimdədir və burada 100-ə yaxın ekspertiz rəyi var və burada hər birində təsdiqlənir ki, onlar işgəncələr altında Nasir bəy, Nasir bəy, bəli, salamlayıram. Əvvəla mən sizi, yəni belə sizi tanıyıram. Sizi bir agentli insan kimi tanıyıram. Ey, məni ilk növbədə sualınızı davam elətdirərsiniz. Yəni, verəsiniz sualınızı axıra qədər cavab verəcəm. İlk növbədə siz əgər o sənədlərə istinad edirsinizsə, yəni sənədlər əsasında mənə sual verəsiniz ki, orada belə-belə hallar, mən sual vermək istəyirəm sizə, onu elə birlikdə cavablandırın və sualınızı verin, yekunda cavab verəcəm, sağolaşaq. Siz orada məhkəmədə işində 101 nəfər zərər çəkən adı gedir də, düzdür? Hə? 101 nəfər zərər çəkən adı gedir də məhkəmə işində. Bəli. 1767 rəqəmin harda almışsınız? Xahiş edirəm, ona aydınlıq gətirin, sualınızı verin, cavablandıram. Bəx, yaxşı Şamradov. Mən burada göstərilən adamlardan kənar görüşmələrim olub. Onlarda bədənində onlar işgəncə alması haqqında məlumat verdilər. Bu artıq bu o deməkdir ki, bu işgəncələrin əlavə işgəncələr olub. Olubdur. Bəli, orada Namikdir də, səhv edirəmsə oğlanın adı. Namik çıxıbdı, Ernur Fərzəliyə çıxıbdı, Vaqif Abdullayev çıxıbdı. Bunların üçü də 101 nəfər zərər çəkənin içində adları gedir, getmir. Bəli, gedir. İndi siz 102-ci, 103-cü adamı çıxardın ki, efirə, onların işgəncə görüb adları getmir. Çıxacaqlar, çeydiyən çıxacaqlar, narahat olmayın. Yəni, mən sual verəm də... Çıxacaqlar, çıxacaqlar. 1767-də əsker hamısı çıxacaq, narahat olmayın. Yəni, 1767 rəqəmi demirsiniz, yəni burada 101 nəfər var da, hal-hazda sizin efirə çıxanların hamısı məhkəmədə dindirilib. Yox, 102-ci Vasif Ağayevdir. Bəli, Vasif adı yoxdur. 102-ci Vasif Ağayevdir, 103-cü Anar Xaralovdur, 104-cü hamısı gələcək, narahat olmayın. Yox, 1767 rəqəmi çıxanlar. Hamısı gələcək, hamısı. Əgər varsa əkər. İnşallah. Qurbanlar. Burada sübut olunur ki, işgəncələr olub da, buna etiraz yoxdur ki. Nasir bəy, orada işgəncələrin olunması ilə bağlı
orada hansısa bir şəxslər hissiyata qapılı kimətə bir şillə, şapalaq vurubsa, cəzasını alıblar, almayıblar? Alıblar ama siz de bilirsiniz, real olarak burada 120. madde yok. Siz de okumuşsunuz materialı ve bilirsiniz ki orada hekimlerin oraya gelmesine bile imkan verir. Şamrad o. Yani bu kesin 126 okumuşsunuz. Ben şuna problem. Şamrad o. Ah Şamrad o. Siz hesap edirsiniz ki siz bir Azerbaycan kişisi gibi bir şapalaqdan ölebilirsiniz. Ne? Siz bir Azerbaycan kişisi gibi hesap edirsiniz ki bir şapalaqdan ölersiniz siz. Kurban benim. Eğer bir şapalaqdan kimse, ben kimese bir şapalaq vurmuşamsa onu ve müemmalı şekilde ölübse, bunu ilk növbede ben bir hüquqşünas kimi size məsləhət görürdüm ki, o adamlar necə ölübdü, nətər ölübdü, onları bir araştırın. Onları araştırırdı. Onları araştırırdı. Namil Bey buyurun. Ama, ve size orada o deyirlər, ay ne bileyim, belədir, elədir ve ben o dediğim kimi, o direnle deşilenler, elleri kapı arasına koyup sındırılanlar, pulkayla zorlananlar, o şəxsləri konkret olarak sübutlarla davet edin ki, direnle deşmirlər demirsən ayağımı, rentgen kağızını sabahları get rentgene düş, lazımdırsa... Düz deyirsiniz, tamamıyla doğru deyirsiniz. Lazımdırsa, maddi indi deyək ki, çətinliyim var, mən şəxsən bu işin objektiv araşdırılması için mənə müraciət edin ki, flanches rentgenə düşməyə. İnşallah, inşallah. Mən ona köməklik göstərəm. Xabər xanım, sualınız var sizin? Getdi düşsün. Xabər xanım. Bir dəqiqə bağışlayın. Xabər xanımla qısa bir dəqiqə. Yəni mən dedim axırıncı sual Nazir bəy versin. Mən sağollaşıram çünki mən oldu. Bir dəqiqə. Bax siz deyirsiniz ekspertin rəyi verib bunu mənə. Nətər ölməli bunu ekspertin rəyi verib. Fak sübut istəyirsən, bax nətər ölüb onlar sağdılar. Bugün parmağını göstərə bilər, ama ölənin ekspertin rəyi əlində sübutdur. Sən hansı rəydən danışırsan? Sən bugün Babək sənətindən danışırsan, dostuyam, yanında getmişdim. Səxavət ölməliydi, dostu yox idi. Rəy budur da, fark budur. Bax, budur fark. Sən hansı ekspert rəy? Siz Şamrad olsun, siz hansı tərəfdə olursunuz? Mən səxavətli kağızlarda tərtərdə yaxındayam, gəlinim, bax. Xabar gör xarım, adam nətər ölür. Xabar xarım, o xəttdən ayrılıbdır. Ona görə də sonra baxacaqdır. Hər halda onun da dediklərində çox böyük həqiqətlər var. Xəsarət alan adamlar getməlidir həkimə. Mütləq müraciət etməlidirlər. Rəy alınmalıdır. Ona görə mən deyirəm ki, bugün nə qədər zərər çəkənlər, xəsarət alanlar müraciət edin. Bir dəqiqə üzr istəyirəm Qurban müəllim. Siz deyirsiniz, indi bunlar sağdır da, bunlar gedə bilər. Bəs ölənlərin kim rəyini verəcək? Kim ekspertin cavab verəcək? Bu sağdır, bu gedib barmağını sala bilər. Bəs ölənə kim ekspert eləyəcək? Ölənin ailəsinə, uşağına kim cavab verəcək? O bugün deyir, Babək sənətli. Ölüb deyə hamı onun üstünə, yox, Babək ölməmiş mənməydimi gətirib quyuluyubdur. Bugün çəkiliş aparanlar gördü ki, faktı mən orada göstərdim. O niyə ayrıldı? Cavab verərdim, cavab verə bilmir. Bir dəqiqə tələsməyin. Deməli, Şahmuradovun, əlsən vətənlər, diqqətlə qulaq asın bir dəqiqə. Şahmuradova, mən belə bir şey var da həyatda. Bir adamın əxlaqsız olduğunu sübut edənə qədər, onun əxlaqlı olmağını qəbul eləməlisən. Həyatın qanunu belədir. Bir adamın yalan danışdığını sübut edənə qədər, onun düz danışdığını qəbul eləməlisən. Buna deyirlər, təqsizsizlik prezumpsiyası. Buyurun, eşitiniz daha, dedi ki, Tofiq Şahmuradov nə dedi? Dedi ki, mən silah gəzdirmirəm, mənim silahım yoxdur, rəsmi adam deyiləm. Efirdə gördüyünüz bu adam kimdir? Belində avtomat. Eşitiniz, görürüz kimdir bu adam? Şahmuradov olardı, yəqin ki. Şahmuradovdur, bəli. Şahmuradovdur. Qurban bəy. Diqqətən fikir verin adamlara. Sonra. Bir dəqiqə. Bu kimdir? Mən çox bilmək istəyirdim ki, Şamrad bu şəkilləri nə vaxt çəkdirib? Özü hərbi xidmətdə olarkən, yoxsa döyüş vaxtı? Döyüş vaxtı çəkdiribsə, Azərbaycanın xüsusi orqanları, bir şey, ay ki, dövləti idarə eləmək lazımdır, buraxmayın uşaq-uşağın əlini bu dövləti. İlham Əliyev, cənab prezident, çox-çox hörmətli, çox-çox ali cənab prezident. Bu şeylər araşdırılmalıdır. Necə olur ki, Azərbaycanda jurnalistlərə, təcrübəli, nə bilim, sabahlı jurnalistlərə
gidip döyüş bölgesinden haber vermek qadağan edilir. Bu adam belində avtomat, Hikmet Hasanovun şəxsi mirzəsi kimi fəaliyyət göstərdi. Bu necə olur? Soruşuram sizdən. Bu nə məsələdir belə? Nə baş verir Azərbaycanda? Bu ordu necə idarə olunur? Dostlar, bu ordu necə idarə olunur? Qanunlar idarə olunur, yoxsa bizə məlum olmayan yazır qanunlarına, nəyləsə? Buyurun, vaxtımız çox keçdi deyəsən, üzrləsə beləyin. Qurban bəy, bəzi məlumatlar, deyim, yəqin ki, sabahçı günə bir başqa bir məlumat da var, ölüm, İsaq Rəmiş ölümlə bağlıdır. Yəqin ki, dəqiqləşdirdim sabah məlumatı və o insan haqqında məlumat verir ki, haradadır, nədir, yəqin ki... Bir dəqiqə, nəsə zəh geldi, bilmirəm, bu, haradan zəng edirsiniz, nəyə zəng edirsiniz siz? Qurban bəy, Tofiq Şahmuradov özü haqqında hərbi xəbərlər şeyini yazdı, mən sizə göndərdim, nədir, kimdir, özü yazdı. Çox sağ olun, minnətdaram, sağ olun. Çox sağ olun, var olun. Alo, bu zəhlər... Qurban bəy, salam əleyküm, axşamınız xeyir. Salam, salam, kim danışan? Nəsib bəydir, Nəsib bəy. Heç olsun. O, bayaq dedi ki, mən müharibə dövründə könüllü yazılmışdım, onu araşdırmaq lazımdır, oradan gedib ya yox. Yox, burada şübhəli şeylər danışır, bunlar araşdırılmalıdır, bu, ta efirdə elə belə lələlər danışmaq elə bir siz yaddaq çiləcəkdir. Bunların hamısını dinlə deyirik ki, bir-bir araşdırılacaq bunlar hamısı, birazdan görəcəksiniz, aydın olacaqdır ki, bu Tofiq Şahmuradov özü də bu cinayətin iştirakçısıdır. Bu, onun hansısa bir təbliğat tərəfdir, informasiya dəstək verir. Tələsmin görəcəksiniz, bunların subut olunacaq. İnşallah, Allah kəmər olsun, minnətdarım sizə. Vaqifə, buyurun. Qurban bəy, könüllü yazılmağı haqqında onu deyə bilərəm ki, mən 4 gün, 5 gün Vayınkomatın qarşısında bu İsmaillidə çoxlu zəhlər gəlməyə başladı, özür istəyirəm. Getməyə görə çalışdım, zabit olaraq, məni aparmadım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qardaşlar, WhatsApp-la zəng edir, adam telefonu tutun, böyür üstə, xaric edirəm, əgər qoşulmaq sevirə, vaxtımız da gedir artıq, vay, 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 yarım saat keçib. Bir dəqiqə, deyəsən, vacib bir adamdan gəliyibdir, bizim zərər çəkənlərdəndir, deyəsən. Adınız nədir sizin? Əli Mehman, Əli Nasirin valideyni. Buyurun, nəfirdəsiniz. Qurban bəy, bəyək, indi qulaq atdım Tofiq Şahmuradovun çıxışına. Tofiq Şahmuradov iddia edir ki, hansısa hərbiçilər xəsarət alırlar işgəncə dövründə. Heç bir tip müəssisələrinə müraciət etməyiblər. O çox yalan danışır. Ona görə ki, o işgəncə görmüşdür, xəsarət almışdır, heç bir tip məntəqəsində qeydiyyat alınmayıblər işgəncə dövründə. Yəni, mən bunu sizə deməkdə borcuyam ki, hal-hazırda Müşfiq, Əhmədli Müşfiq qospitalda, Papanik qospitalında 9 gün koma vəziyyətində yatıb. Onun haqqında heç bir məlumat yoxdur. O çox yalan danışır. Özdə ki, artıq əsid danışdığına görə də o cəzasını alar. Yəni, mən Allah tərəfindən alacaq. Yəni, insan tərəfindən yox. Yox, mən sizə bir şey deyirəm. Mən Tofiq Şahmuradovun dediklərimi çoxun haqlı qəbul edirəm. Hesab edirəm ki, o düz deyir. Azərbaycan dövlətinin, bugünkü hakimiyyətin əxlaqını ifadə edir burada. Nə deyir adam? O deyir, qanun qayda yoxdur, məhkəmə zədi yoxdur. Adamı döyüblər, başına oyna tutublar, deyir, kişiliyi varsa, geçsin intiqamını alsın. Çox haqlı deyir. Mən hesab edirəm ki, İlham Əliyev çox tezliklə bunun nəticəsini görəcəkdir. Ölkədə qayda yoxdur, başa düşün, müdəvəli anını inanmınız. Azərbaycanda məhkəmə zədi yoxdur, öz başlanıqdır, ona görə də. Sənə döyən döyməsin, öldürməni özün öldürməlisən. Özün məhkəmə qurmalısın, bunun başqa olu yoxdur. Bək kişilər, eşitiz də Anar Şahmuradov, Tofiq Şahmuradov Müdafiə Nazirliyinin qeyri-rəsmi də olsa, sözçüsü, atıq şəkildə meydan oxudu dedi sizə. Dedi eləyiblər, kiriniz, qiriyyətiniz və gedin cavabı verin. Budur, yəni Azərbaycan dövlətin lotu qaydınlarına idarə olunur. Bunu da siz dedilər. Mən də istəyirəm, Azərbaycan xalqını bilsin. Bu şeyləri biz müzakirə edəcək o vaxta qədər ki, İlham Əliyev və xanımı durub ayağa sözlərini deməlidirlər. Deməyəcəklərsə, millət tər-tər hadisəsi ilə bərabər it kimi bunlar da qovulmalıdır, bunun başqa oru yoxdur. İstəyirəm, bunu hamı bilsin. Çox təəssüf edirəm, vaxtımız azdır, efir vaxtınız qutardı. Mən çox üzr istəyirəm hamınızdan. Sabah belə qərar gəlmişik ki, 6-cı bazar günü ən azı siyasətçilər, ictimai siyasi xadimlər bu barədə öz fikirlərini desinlər. Siz
İndi eğer vacib söz olan varsa veya təxirə salınma söz olan varsa desin, ayrılaq sizinle bir de birinci gündən biz başlayacağız. Olar mı? Qurban bəy, vaxt artıq gecdi. Vaxt artıq gecdi. Çox gecdi. Mən elə başa düşürəm ki, yekunlaşdırmaq lazımdır. Bəli, sabah bir gündə siyasətçilərin mövqeyi çox vacibdir. Həddindən artıq çox vacibdir. Mir Mahmud Ağa və onun timsalında olan bütün siyasətçilər, siyasi liderlər, hər biri çıxıb bu Tərtər faciəsi ilə bağlı öz siyasi mövqeyini çıxıb burada bəyan eləməlidir. Artıq çox gecdi. Amma mən elə gəlir ki, onlar hamısı Azər Firiduma müəyyən elədiyiniz o vaxtlarda mütləq çıxacaqlar sabah 6 bazarı mütləq bütünlüklə bəli. Bu məsələnin bir siyasi çözümü də olmalıdır Qurban bəy. Hüquqi çözümünü indi pis yaxşımız eləyirik, amma siyasi mənada da bunun bir təhlil olmalıdır. Mənimlə bu qədər. Təşəkkür edirəm. Təşəkkürlər. Çox sağ olun. Başqa söz deyən yoxdursa icazə verin. Bir dalaşaq sizlə. Xabar qızım, səbirli olun. Narahat olmayın. Və mən buradan dünən, bunu da deyin biləsiniz, Xabar xanımın icazəsini almadan ondan döndür üzr istəyirəm. Bunun yazdığı mesajı mən səsləndirdim. Dərhal bu millətin gözəlliyi, böyüklüyü bunda istəyirəm, bunu da biləsiniz. Dərhal mənə dünyanın müxtəlif yerlərindən zəhirlər gəldi ki, o qadının, Xabar xanım qızımızın telefonunu bizə verin, biz ona yardım eləmək istəyirik. Yardım edənlərin hamısına minnətdaram. Çox sağ olun. Və buradan bir daha sizə müraciət edirəm. İmkanı olan azərbaycanlılar, bir şey bilməlisiniz. Bu ailələrə sahib çıxmalıyıq. Tərtər qətlamında öldürülən əskərlərin ailələri bizim balalarımızdır. Onlara biz sahib çıxmalıyıq. Bunun üçün də mənim təklifim nədir? Tərtər faciəsinin zərər çəkənləri, iştirakçıları bir mən Qoşqara tapşırmışam. Əslində baxsa Qoşqar, ideya Qoşqarınkidir. Bir qrup yaradacaq. Telegram qrupu, WhatsApp qrupu. Hamınız ora daxil olun, xahiş edirəm. Orada təşkilatlanaq. Tərtər bu zərər çəkmişləri. Və dəqiq öyrənə görək, neçə başsız ailə var, nə olur, neçə uşaqlar qalıbdır, onların hansı problemləri var, onların hansı yardımlar olunmalıdır ki, biz onları sistemli şəkildə təşkil edə bilək. Bir daha mən bu yardımla bağlı münasibət bildirənlərin hamısına minnətdaram, təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun, yaxşı ki varsınız. Sabah saat 21:00-da görüşmə ümidi ilə mən istəyirəm, ayrılam sizdən. Bugün biraz efrimiz əsəbi oldu, gərgin keçdi. Ola bilsin ki, ifadələrimizdə ehtiyatsızlığa yol verdik. Kimisə qanın qaraltdıq, bağışlayın, üzrlü hesab eləyin. Haqqınızı halal eləyin. Sizə də Allah səbir versin, qızım, Xabar xanım. Səbirli olun, narahat olmayın. Allah adildir. Allah rəhmlidir, mərhəmətlidir. İnşallah tezliklə bu problemlər həll olar. Cinayətkarlar cəzalarını alarlar. Sizlərə dəymiş maddi və mənəvi ziyan da tam həcmdə ödənilər. Təşəkkürlər, gecəniz xeyrə qalsın. Təşəkkürlər. Sağ olun, var olun. Sağ olun. Dostlar, üzr istəyirəm mamınızdan, olduqca gecdir artıq. Söhbət o da gərgin oldu ki, vaxtı da mən qeyd ala bilmədim. Artıq 40 dəqiqədən artıqdır efirdəyik. Yerə də gəldi. Alo. Alo. Allah axşamı səhər, Qurban bəy. Axıraz xeyir olsun. Əgər icazınız olsaydı, o tərtərli bir danışan vardı, mən ona bir münasibətimi bildirərdim. Buyurun. Özünüzü təqdim edin sonra. Mənim adım Xalitdir, özüm Ukraynada yaşayıram, Lənkərandanam. Eşq olsun, Xalit bəy, buyurun. Daha başqa nə lazımdır, dəlimi yanı verə bilərəm, mən heç kimdən qorxacağım ya, çəkinəcəyim ya. Buyurun, buyurun, sözü deyin, buyurun. Prosto o tərtərli qardaşa, mən görürəm o yalan danışır. O danışdığı kimi adamdır, danışdığı kimi ürəyi də yoxdur. Xayş eləm onun bir dənə nömrəsini bizə atında. Baş üstə atarım. Oldu, sağ ol, Allah canınızı sağ olsun. Sağ olun, var olun, təşəkkürlər. Mən çoxu zəhlər var, indi ki baxıram Skype-da, WhatsApp-da, xeyli zəhlər var. Kimdə düşə bilmədi, üzrlü hesab eləyin. Hamınıza minnətdarım, haqqınızı halal edin, amma istəməyəcək xahişim var.
tembel eləmin və laqeyd qalmayın bu baş verənlərə. Paylaşın, bəyənin, yayın, hamıya deyin. Azərbaycan xalqı ilk növbədə, ilkin mərhələ bilməlidir ki, nə baş verir xətərdə, ümumiyyətlə ölkəmizdə nə baş verir bu günləri? Bunu biləndən sonra xalq olaraq bir yerdə sizdən qərar verədi ki, nə etməli? Edən xeyrə qalsın.